Ay mama. Can mama. Ha ne olur? Bəs sizdə də bu sumkaların içində nə yığmısan sən? Ayaqlarım ağrıdı. Canı, balam o qədər məndən havayı pulalı xərcləyib ki, ayağı işə öyrəşməyib. İki dənə çanta götürmüsən, ayaqların qırılıb. Ha nə olur mama, eşşəklə gedək. Yaxşı gedək eşşəklə. Biz bəxt deyirdin ki, minmirəm eşşəyə. Hətta razıyam da ayaqlarım qırıldı mənim. Nə qədər mən bunları daşıyacam, ey? Can, can, can. Ay Kəbram. Üzr istəyirəm dayı. Qaratikan kəndinə gedirsiniz. Ay! Hə, bu da sənin kəndinin cəmaatı. Deyirəm, Qaratikan kəndinə gedirsiniz. Elə mən də Qaratikan kəndinə gedirəm. Deyirəm, elə bil ki, bizi Qaratikan kəndinə gedirik. Ay qızım, nə şükürsən, kar var, eşidirəm, ey! Burası danışığım belədir. Hmm, kəndimizdir də. Prosto səhsib elədi. Həqi. Ayləşu! Ay, yaxşı! Həm fışqırır, ey. Qulağımız baxdı. Ahuzar. Hə? Necəsən? Sağ ol, canım. Sən nə tərsən? Yaxşı, sən ki yenə qurdalanır pəncərənin qabağında. Mənim kişim də az. Yoxsa bəhmən kəs deyirsən? Ondan başqa bu istidə çöldə adam olar səncə? Adın çəkmə də onun. Bütün günü qaratikan kolu kimi pütüb baxacağın qabağında. Bir gün qopardacam o kolu yeri dibli yerindən. Ay qız, səhər tezdən işə gəlirəm, gətir məni yola salır, sonra baxacağın qabağında gözdür. Axşam da yenə evə gedəndə apar evə kimi yola salır. De, indi kəsdirib oranı, elə bir can güdənimdir. Deyirəm ki, bəlkə müdürəyə deyək ki, onu işə götürsün, hə? Onsa lazımdır da bura işçi. Həm də ki, bir yerdə giyib gələrsiniz də, isnişərsiniz, bir də gördün evləndiniz. Az yaxşı az, ölərəm, ona ərə getmərəm. Yox bir, bəhmən kəsərə gedəcəm. Ay. Buraya görüm, hə? Hə, gəldim. Kimi gözləyirsən? Heç kimi, qara dayı. Heç kimi gözləmirəm, elə-belə dayanmışam. O qədər böyüdün sən? Qara dayı nədə? Qara müəllim. Sən mənim qızımın işlədiyi baxsada kimi gözləyə bilərsən ki? Hə? Qara dayı, dedim da, heç kimi gözləmirəm, elə-belə dayanmışam. Əcəlibi gözləyirsən də, o da gəlib. Xəstələnməm sənə sən? Yox, dünən bir balaca gün vurmuşdu məni. Hə, indi qara müəllim vuracaq səni. Getdin, hə? Hara? Üçə kimi sayıram, getdin. Yoxsa şikəst eləyərəm səni burada. Bir, iki... Hə, qaracılı. Hə. Nəsə olub? Yaxşı. Yaxşı, yaxşı, gəlirəm, yaxşı. Üç. Nə qədər danmadı, əməlim? Dədəm məni bu qədər danlamayıb. Elə bir anabala kliyidi, yapışdı, qopmur. Sümbül bundan nətər yaşayır, bilib. Girdim yarın bahçasına. Bülbüllər yatmək. Ay dayı, ay dayı. Hə? Deyirəm, işin çoxsa biz başqa maşın tutaq gedək. Saxlamamışam, ey. Xarab olub. Vay dədəm, vay. Gəlin də bunu başa sal da. Sən Allah o yerrivi başa sal, onu dilin sən bilirsən. Gülərdə yatmək. Ay dayı, düzəlmirsə biz gedək. Ay anam, ay bazım, düş aşağı. Biraz isələ mənə maşı qoxdayım da. Maşım, mən itəliyim. O itəliyəcək, mən itəliyəcəm. Gəl olsun, sən üçün mən itəliyim. Gəl! Gəl də, gəl istənə də, gəl! Ay, gözlə mən xod deyərəm, deyən, tələsmə. Heç dəxli var! Gözlə mən xod deyərəm. Nə tər xoddanmır, mən bir dənə baxım görüm. Uf, toz qalxdı. Aa! Aa!
da, xoddandır. Xoddandır, xoddandır. Ay səni gözün aydın olsun. Getdi, getdi. Xoddanmır. Yenə xod deyə bilmirəm də. Gəl otur. Maşına baxayım, maşına. O da bu yenə söndü ki. Dədəm var. Yox, bu maşın deyəsən bizlə məzələnir. Ay xanım, bilirsiniz necədir? Bu maşın 3 nəfərdən artıq adam götürmür. Biz elə bil 3 nəfərik də. Görürəm, ey 3 nəfərsiniz. Amma 2 nəfər də sizdən əlavə bagajda adam var, bagajda. Orada nə edirlər? Ola səhərindir də. Siz öz yerlərinizi deyişik. Vay dədəm var. Siz keçin, ola gəlsin qabağa. Düş görüm, düş gedək. Düş gedək. Saxla onu, onu saxla. Ay dayı, saxla, saxla. Hadi, hadi. Tamam. Keç, keç. Keç, yuxarı başa keç. Ot, ot, ot. Otu burada, ot. Gəl. Ot. Bacı, hə. Səhərdən işdə dəngələmsən məni. Nə məsələdir, nə olub? Çox vacib məsələdir, qara. Çox vacib məsələdir. Aha. Denən, nə denən, nə olub? Ay, bəbəyim qurban. Gör, necə indi sən subaysan. Bezmişəm, beni sən paltaranı yumaqdan. Buna görə çağırmışsan məni? Bir qoy sözümü tamamlayayım da. Elə uşaqlıqdan belə kəm hövsələ səni. Sən nə tərsən bəz uşaqlıqdan? Uzada-uzada danışırsan. Konkret denən də sözümü. De. Bilirsən də bacığın borcu var. Hə? O yazı xındı var. Səhər açılandan axşama kimi zibil maşını sürür idarənin. Bilirsən də bunu. Keç də mətləbə keç bir dənə. Keç mətləbə. Gəl bu səbətə bir dənə hə dilən. Nə? Hə. Yəni? Yəni səni verək səbətə. Tam buldum bununla get də. Azər, sən içərdə nə inirsən bayaqdan? Nə oldu, Azərin oğlunu yatızdıra bilmədin? Kefdən danışsan, Azərin oğlu bir sənlə nadinc uşaqdır, yatmaq bilmir. Elə bütün gün deyir, Ahuzar xala, mənə nağıl danış. Sən inanmazsan, mən bayaqdan ona 10 dənə nağıl, 7 dənə şiir, 4 dənə tapmaca, 3 dənə bayaqda, axırda da tutarlı bir dənə atılar söz dedim ki, bəlkə uşaq insafa gəlib yata. Mən yatdım, uşaq yatmadı, sən inansan. Uşağı elə bəhanə eləyirsən ki, dinən özüm yatmaq istədim də. Ay, Azər. Nəsə demək istəyirdim sənə bir dəqiqə. De görək. Yadımdan çıxdı. Hə, təzə müdür məsələsi nə oldu, gəlmir? Oturmuşuq da yerimizdə, sənə təzə müdür lazımdır. Onsuz da birindən cana doymamış, ikincisi mənə heç lazımdır. Birincisi kimdir? Birincisi Bəhmənkəs, ikincisi təzə müdür. Bir dənə baxçanın içində rahat nəfəs alıram. O da gələndən sonra heç o nəfəsi də ala bilməyəcəm.